Müqəddimə olaraq əmniyyət haqqında danışmaq istəyirəm. Əmniyyət deyəndə insanın daxili, mənəvi əmniyyəti nəzərdə tutulur. Əmniyyət, aramlıq ən böyük nemətlərdən biridir insan üçün. İnsan daxilən özünü əmin-amanlıqda, əmniyyətdə hiss etməlidir. Və əmniyyət insana deyir ki, baxmayaraq ki, hal-hazırda sıxıntıdasan, baxmayaraq ki, istədiklərin hamısı əlində deyil, istədiyin hər şeyə malik deyilsən, amma arxayın ol, bu oyun sənin xeyrinə bitəcək. Sən sonda qazanacaqsan, qazanan sən olacaqsan. İnsanın bu halda olması, özünü daxilən, mənəvi baxımdan əmin-amanlıqda hiss etməsi onu aram eləyir, onu sakitləşdirir. İnsan daxilən əmin-amanlıqda özünü hiss edərsə, sıxıntıda da olsa, problemlərin içində də olsa, həmişə aram və rahatdır. Amma əmniyyət olmasa, insanlar neymət içində də olsalar, sərvət içində də olsalar, istirab keçirirlər, narahat yaşayırlar. Allahın insana bəxş etdiyi ən böyük neymətlərdən biri daxili əmniyyətdir, əmin-amanlıqdır. Həm daxili, həm xarici əmniyyət neymət sayıla bilər, böyük neymətdir. Məsələn, ölkədə olan əmin-amanlıq, cəmiyyətdə olan əmin-amanlıq, bu özü də böyük bir neymətdir. Amma daxili əmniyyət xarici əmniyyətdən də daha önəmlidir, daha mühümdir. Bu əmniyyət necə yarana bilər insanın daxilində? İnsan necə özünü əmin-amanlıqda hiss edə bilər? Hadisələrin gedişatından asılı olmayaraq. Onun yolu Allahla münasibətlərinin düz qurulmasındadır. İnsan Allahı ilə münasibətlərini düz qurarsa, düz istiqamət verərsə, o zaman hər halda özünü əmin-amanlıqda hiss eləyər. Bu, Allahla münasibətdən asılıdır. Allah müxtəlif hadisələr vasitəsilə bizimlə danışır. Bizi arxayın eləyir. Bizi arxayın eləyir, öz varlığını bizə xatırladır. Sadəcə diqqət lazımdır görmək üçün. Allahı görmək üçün, onun nəzərini hiss eləmək üçün. İnsan bir şeyi anlasın ki, ilahi sən mənimləsən və salam. Bu kifayətdir ki, insan aram olsun, sakit olsun, əmin-amanlıqda olsun. Huvan ma'akum eynəmə kuntum. O sizinlədir. Harada olursunuzsa olun. Hara gedirsinizsə gedin, o sizinlədir. İşlər onun əlindədir. Dünya başlı başına buraxılmayıb. Hər şey onun nəzarətindədir, onun ixtiyarındadır. O sizə nəzarət eləyir. Əgər Allah istəsə səni bu dünyadan aparsın, kim qarşısını ala biləcək? Əgər Allah istəsə sən bu dünyada qalasan, kim səni bu dünyadan apara biləcək? Nədən nigaransan? Bir halda ki bilirsən işlər Allahın əlindədir, Allahın ixtiyarındadır. Əgər Allah sənə bir mənfəət yetirmək istəsə, kim qarşısını ala bilər? Allah sənə bir xeyir yetirmək istəsə, kim qarşısını ala bilər? Və yaxud da Allah sənə ziyan toxundurmaq istəsə, kim o ziyanı səndən dəf edə bilər? Kimsə eləyə bilər xeyir. Əgər edə bilməzsə, onda Allah deyir, mənə diqqət elə, mənə bax. Mənə bax, Allahın bəndəsinə sözüdür, peyğəmbərləri göndərib, bunu desin insanlara ki, mənə baxın, diqqətiniz məndə olsun, mənə yönəlin. İnsan Allahla özünü aram eləyə bilər, ancaq və ancaq Allahla. Əgər insan Allahla münasibətini düz qurmasa, istirab içində yaşayacaq və müxtəlif xəstəliklərə mübtəla olacaq. Bugün müasir dövrdə olan xəstəliklərin kökünü, səbəbini araşdırırlar, görürlər ki, əsasən streslərin nəticəsidir. Streslərin nəticəsində xəstəlik yaranır. Bu stres nəyin nəticəsidir? Mənəvi istirabın nəticəsidir. İnsan Allahla aram ola bilər. Quran-ı Kərimdə
buyurulur, əla bi zikrillah tətməinnul qulub. Qəlblər Allahı yad etməklə aram olur. Allahı yad etməklə sakitləşir. Biz isə qəlblərimizi başqa şeylərlə aram eləməyə çalışırıq. Qəlbimizi maddi səbəblərlə aram eləyirik, maddi vasitələrlə sakitləşdirməyə çalışırıq. Biz başqa şeylərə söykənirik deyə nigaran yaşayırıq. Aram yaşaya bilmirik. Qəlb ancaq Allahla aram ola bilər. Allahdan başqa nəyə söykənsə nigarandır, istirab içindədir. Heç olmasa ilk mərhələdən danışıram. İlk mərhələdə heç olmasa böhranlı situasiyada yox, problem məngənəsində yox, adi halda özümüzü Allahla aram eləyək, adi vəziyyətdə. İndiki problemin yoxdur, yaxud da problemin azdır. Evin var, imkanın var, vəziyyətin tutaq ki, normaldır, xəstəliyin yoxdur. O məqamda çalış ki, aramlığı evdən alma, sağlamlıqdan alma, cavanlıqdan alma. Aramlığın amili malik olduqların olmasın. Sakitliyin amili Allahın varlığı olsun. Əgər adi vəziyyətdə problem olmayan vaxt belə olsan, sabah problem qarşıya çıxanda öyrəşəcəksən ki, aram olasan. Bizə din bu həyat tərzini öyrədir ki, Allahdan başqa heç nəyə söykənməyək, Allaha arxalanaq. Amma bizim çoxumuz şirk içində yaşayırıq. Quranda da ayə var, onların çoxusu imanlarına şirk qatıblar. Mənəvi baxımdan müşrikdirlər. Düzdür, büt qabağına qoyub ibadət eləmir, namaz qılır, oruç tutur, amma söykənəcəyi 100 dənə şeydir. Bir şeyə söykənmir, Allaha söykənmir. Çoxumuz la ilahə illallah deyə şirk içində yaşayırıq. Allaha şərik qoşaraq yaşayırıq. Hədisdə var ki, bir şirkin qəlbə daxil olması qaranlıq gecədə qara daşın üzərində qarışqanın hərəkət eləməsi kimidir. İndi gəl onu ayırd elə ki, nə zaman ürəyə daxil olur. Qaranlıq gecədə qara daşın üzərində qarışqa hərəkət eləyir. Bunun qarşısını insan ala bilmir. Bu məsələdə gərək Allaha sığınsın ki, bu şirk insanın qəlbinə daxil olmasın. İnsan istəyirsə aram olsun, əmin-amanlıqda yaşasın. Onun bir yolu var ki, ancaq Allaha söykənsin. Fani olan şeylərə söykənməsin. Ötəri, keçici olan şeylərə söykənməsin. İndi cavansan, məsələn, sağlamsan, işləyirsən, bu məqamda Allaha söykən. Ruzunu ondan gör, onun əlində hesab elə. Nə cavanlığa söykən, nə malik olduğun şeylərə söykən. Özü fəqir bil, heç nəyə malik olmayan adam necə Allaha arxalanırsa, əlində ola, maddi səbəblər sənin xeyrivə işlədiyi zaman heç birinə söykənmə. Ondan başqa nəyə söykəndinsə, hər şey səni tərk eləyəcək. Hər şey səni tərk eləyib gedəcək. Qəbrin əvvəl gecəsində ilk dəfə ki, insan bu aləmdən başqa aləmə köçür, o adamlar ki, başqa şeylərə söykənmişdilər, onlar əliboş görəcəklər özlərini. İstirab o zaman başlayacaq. Görəcək ki, yoxluqla əhatə olunub. Qəlbi yoxluqlara bağlıymış. Və onlar artıq onun yanında əhatəsində yoxdur. Bu mövzunu